Salam, salam əziz insanlar, əziz yoldaşlar, əziz ayətə hazırlaşan şəxslər. Deməli, bu gün ilk dəfə proses yazmağımı istəyənlər həm də bir nəfər istəmiş əslində. Mən özümdə prosesi hələ tam tutmamışdım, anlamamışdım. Bunda ChatGPT-nin köməyi ilə yazmışam biraz. Əslində çox da çətin deyil. Sadəcə biraz gəliblər görmək lazımdır. Yəni hansı linking words-lərdən istifadə etmək lazımdır, hansı gəliblərdən istifadə etmək lazımdır falan. Və əlavə olaraq bəzən elə olur ki, burada gördüyümüz proses, yəni diaqram var ha, bəzən o çətin düşür. Yəni bilmirsən ki, bura birinci nə oldu, ikinci nə oldu və yaxud da onu nə şəklində yazasan. Amma ən azından əslində çox az düşür. İndi mən yanvardan sonra verməyə planlayıram deyə. Deyirəm bəlkə yanvardan sonra biraz deyirlər struktur dəyişər, gələn il bəxtindən proses mənə düşər, amma başqa tasmanları yazmaqda çox da çətinlik çəkmirəm. Əsas problemim task 2-dadır. Deməli yazmışam. İndi Katovenin inşallah ümid edirəm. Əslində burada How do I start basmışam, amma yenə ağ verib, kömək eləməyib də, bilmirəm niyə. Bəlkə də limiti bitirmişəm. İnşallah submit elində gəlməz limiti doldurmusunuz. Balımıza baxarıq. Və bunun da balına çox güvənmirəm, çünki dünənlərim PyChart yazmışdım, 8.5 vermişdi. Onu 7.5 kimi gördüm mən, çünki o qədər də inanmaram ki, o qədər bal gələ. Amma həmin hissəyə Ignovate atmışdım, o da eyni bal vermişdi. Çünki qrammatik səhv yox idi. Nəysə, başlayaq. Bilmədim nə ilə başlayam. Həmişə məncə provided-dan başlayıram, hansı ki mənim də müəllimim deyib. The provided process diagram illustrates the stage. Deməli, əvvəlcə nə edirik? Yəni hansı stage steps. Burada steps vermişdim, onu stage ilə əvəz elədim. Involved in the production. Bu bunun nə idi? Yəni produksiyasında necə deyirlər Azərbaycan dilində? Product eləmək yolunda bir addımlardır. Hansı ki involved daxil edilmişdir onun productionına. Pineapples, bu ananasların. Nə üçün? Satış üçün. Commercial sale. Bu bizim introduction'ımız oldu. Sonra başladıq overall. Uşaqlar, bunu yadınızda saxlayın. Bax bu quruluşu. Beginning with nəsə və ending with nəsə. Bu quruluşu yadınızda saxlayın ki, overall pineapple production consists of several stages. Bunu yazdıq. Amma əgər burada nömrə ilə, məsəl üçün yazsaq ən axırıncı 18-ci addım yaza bilərik ki, overall pineapple production consists of for example 18 stage, 18 steps yaza bilərik. Çünki rəqəmlə də yəni görmüşəm mən yazılanları, sample'ları. Burada olmadığına görə several stage, numerous stage, for example, it doesn't matter. Başladıq uşaqlar bundan. Bax bu quruluş həmişə overallda bu quruluşdan istifadə edirlər. Nə ilə başlayır bura, nə ilə bitir bax bura. Aydındır? Bunu overallda yazmalıyıq. Overallda bunlara detal yox, rəqəm yox, bunlara girmək olmaz. Aydındır? Overall başladı. Beginning with cultivation. Cultivation becərilməsi isti bir şəraitdə var. Condition və and ending nə ilə bitir uşaqlar? Baxın, juice üçün istifadə edilir, konserva kimi istifadə edilir və export edilir ship vasitəsilə. Products being distributed, yəni distribute edilir insanlara for sale. Different productlar edilir. Biri meyvə şirəsi, biri konservalarda falan filan. Belə yazdığımı, sonra başladıq əvvəlcə firstly. Əslində onu initial ilə də yazmaq olardı. Yəni ChatGPT mən initial vermişdi. Prosta mən initial yazmadım, firstly yazdım. Yazdıq. Gəldik indi body one-ımıza. Burada nə var? Burada görürük ki, body one-ımıza nələr yaza bilərik. Yazmışam, firstly, pineapples are grown. Uşaqlar, ümumiyyətlə prosesdə zaman olmadığına görə ancaq indiki present simple-dan istifadə edin və məhsul növündən istifadə edin. Məhsul növündə present forması, yəni are grown, are nə bilim nə. Firstly, pineapples are grown in warm climes. Görürük ki, isti günəş vurduğuna görə warm climes'dan başladıq, vergülümüzü qoyduq, yazdıq. Harda ki, the temperature, uşaqlar bu o qədər qəşəng sözdür. Məsələn, elə vaxt olur ki, yazırlar ki 23-45. Bilmirsən indi bu necəsə 23-24-25 yəni sadalayasan mı? Ona görə ranges between və yaxud da ranges from da görmüşəm. Hansı ki line graph-daydı deyəsən bu ranges from işlətdiyim. Ranges between yəni 28-30 arasından gedib gələn bir dəyiş. İndi burada az dəst 28, 29, 30 da yazmaq olardı. Amma bəzən olur ki çox olur.
degrees Celsius at the early stage başlanğıc stepdə yəni burada bax görürsüz indi sıçanın ucunu yəqin buradan görürsüz. The plants reach about 26 centimeters. Bilmirəm bura niyə qırmızı düşüb. Mən doğru yazmışam. Çünki ChatGPT belə yazmışdı. Centimeters. After approximately around uşaqlar bunu da qeyd eləyin. After approximately 7 plus şeydə ifadədir proses üçün. After approximately around yəni after hər hansısa bir il ərzində burada da yazılıb ki, burada ümumiyyətlə prosesdə hər bir addımı mütləq deməlisən. Yəni deməsən çünki o bir step gedir, o bir stage gedir, mütləq demək lazımdır. 7 aydan sonra after approximately around 7 months virgül they continue to grow to necə deyərlər? Grow nə idi? Yəni böyüməyə, develop eləməyə davam edirlər. And bunda yazın qeyd götürün mütləq şəkildə 7 plus above ifadədir. Following a further 5 months. Bundan sonraki 5 ayı izləyərək, bundan sonraki 5 aydan sonra following də, yəni next növbəti 5 ay, növbəti gələn 5 ay içərisində çox əla sözdür. The fruit becomes fully mature. Yəni artıq yetişirlər. Buradaca yetişmiş bir fruit olur. Reaching vergül qoyundan sonra bizim ən xoşladığımız structure, ing ifadəsi. Reaching uzunluqda 30 cm, weight olaraq da 2 kilo. Reaching a height of about 30 cm and a weight of 2 kilograms. Nöqtə. Gəldik bunda biz body paragraf tool'umuzda verməyə. Body paragraf tool'umuzda nə var? Müxtəlif ölçü ananaslar var. Small, medium və large. Fərqli məqsədlər var. Görürük ki, juice-dan istifadə edilib, nə bilim, konservadan və export edilib ship vasitəsilə və passive voice istifadə edilir. Məsəl üçün, bıçaqdan are cut və yaxud da are sliced dilimlənib və yaxud da are packed, basketlərə packed olunub falan filan. Başladıq nə yazmışıq? Once harvested çox əla bir sözdür. Ümumiyyətlə, once olan ifadələr çox yaxşı bir sözdür ki, nə deməkdir? Yəni, yığıldıqdan sonra, bir dəfə yığılandan sonra the pineapples are washed. Əslində, bura zen-də əlavə olmaq. Sonra yuyulur. Biraz sözümüzü artırsın. Are then washed. Pineappleslar burada yuyulur with water. And then sorted according to size. Nə deməkdir sorted? Yəni ayrılır, sortlaşdırılır size'larına görə. Simple, medium, largest. In the first case, bunu sonradan əlavə eləmişəm. Çünki sözüm 148-də nə idi? In the first case, smaller pineapples smaller pineapples are crushed using an extractor. Burada da extractor bunun adını elə yazmışdı özü. Bəlkə indi burada bu şəkildə blankçı mən rahat görürəm. Deməli, crush nə deməkdir? Yəni əzilir. Bax, burada görürük ki, crushed əzilir extractor vasitəsilə. Nə üçün? Produce meyvə şirəsi istehsal eləmək üçün. Əksinə olaraq bu by contrast sonra əlavə eləmişəm, sözüm çatmırdı. By contrast, əksinə olaraq medium size fruits are sliced, dilimlənir into pieces, dilimlərə, and canned, yəni qablaşdırılır. Canned qablaşdırılır deməkdir. Görürsünüz uşaqlar, passive voice-dən istifadə eləmişik. Baxmayaraq ki, yəni bu nəşdən olur. While the largest pineapples are produced for various purposes. Yəni, bunun əslində while-ı buradan yox, buraya yaza bilərik VS. Amma the largest pineapples are produced yəni different məqsəd, yəni hansını export edilmək üçün. Bunda əlavə eləmişəm. Əslində yazmışdım while the largest pineapples are packed into baskets and transported. Prosta sözüm az idi, bunu əlavə elədim ki, yəni bunlara baxmayaraq, yəni buna da baxmayaraq medium'a da large pineapple müxtəlif məqsəd üçün istifadə edilir. Hansı ki, ing ifadəmiz packing into baskets, basket səbətə paketlənir və transported olunur for export by ship gəmi vasitəsilə. 155 sözümüz oldu. İndi buradan submit eləyək. Bir dənə baxım görüm. Ekran kaydımız tamam 20. Bəli, 9 dəqiqə danışırıq. Okay.
Submit eləyək. Əslində bunun verdiyi bala çox da güvənmək olmur, amma ən aşağı 0.5 0.5 dollar arxa qabaq approximately götürmək olar. Məncə 6-5 verər və yaxud da 7 verər. İndi bəzən də yuxarı verir, çünki AI-dir da, yəni həmişə doğru verməyə bilər. Baxaq. Deməli. Aha, 7.5 verdi. Task Achievement 7, Coherence and Cohesion 8. Uşaqlar, bax dediyim ifadələri mütləq şəkildə qeyd götürməyən, arxaya çəksin videonu, mütləq şəkildə götürün, prosesdə istifadə. Yəni tam məqsədi tutmasanız, yəni o ifadələri işlətsəz söz necə deyirlər, 150 sözün tamamlanır. Yəni indi Allahın o bəxtsiz insandır ki, inşallah mən o bəxtsiz şəxs olmaram, mənə proses düşər. Əslində çox da çətin deyil, amma elə vaxt ki, prosesin ən çətin versiyası düşür. Yəni insan bilmir, buxarlanma falan, biraz təbiət hadisələri, prosesin növləri var da. O biraz çətindir. İnsan bilmir nə yazsın. Burada məsələn bircə passive voice, rcut, rslice, rpacket bu tip ifadələr istifadə edə bilərik. 152 Word-ümüzə görə də məncə biraz azaldıq. 7 plus 7 5-lər biraz 165 plus olur da bildiyimiz kimi. Burada da premium kasıb olduğuma görə premium yoxdur. Bunun yəni enhanced versiyasına, improve versiyasına baxa bilmirik. Bu qədər. Əlavə sualımız olsa yaza bilərik. Bay bay. Videomuza dayandırım. Stop.